Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikasında 7 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda, hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan 61 nəfər aktiv koronavirus xəstəsinin həkim nəzarəti altında olduğu, onlardan 3 nəfərin vəziyyətinin isə orta ağır qiymətləndirildiyi, digərlərinin isə özlərini normal hiss etdikləri və səhhətlərinin stabil olduğu bildirilib. Pasientlərin müalicəsi ilə bağlı zəruri tədbirlərin davam etdirildiyi qeyd olunub. Azərbaycanda koronavirus yoluxma hallarının ölkəmizə xaricdən gələn şəxslər sırasında və ölkə daxilində insanların bir-birini yoluxdurması faktlarının aşkarlandığı bildirilib. Vətəndaşlardan özünü təcrid tədbirlərinə uyğun davranmaq, yalnız ciddi ehtiyac yarandıqda evdən çıxmaq, digər şəxslərlə minimum kontaktda olmaq, insanların sıx toplaşdığı yerlərə getməmək, mövcud preventiv tədbirlərin şərtlərinə ciddi əməl etmək tələb olunur. Bakıya girişlə bağlı qadağaları pozan sürücü və sərnişinlərə həbs cəzası tətbiq ediləcək. Dövlət yol polisindən verilən məlumatda koronavirus infeksiyasının yayılması hallarının qarşısını alınması məqsədilə tətbiq edilmiş məhdudiyyətlə əlaqədar Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda qeydiyyatda olmayan şəxslərin mart ayının 19-undan 29-una dək qeyd olunan ərazilərə girişləri üçün qadağanın qüvvədə olmasına baxmayaraq, ayrı-ayrı minik və yük avtomobillərinin sürücüləri tərəfindən qeydiyyatsız sərnişinlərin daşınması hallarına tez-tez rast gəlindiyi bildirilib. Qeyd olunan hallar nəzərə alınaraq sürücülərdən yollarda xüsusilə də keçid postları təşkil edilmiş ərazilərdə sıxlıq yaratmamaları, habelə özlərini məsuliyyətə cəlb edilməmələri üçün xüsusi rejimə ciddi riayət etmələri bir daha xahiş olunub. Verilən məlumatda Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda qeydiyyatda olmayan sərnişinlərin həmin istiqamətdə daşınması hallarına yol veriləcəyi təqdirdə isə Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinin tələblərinin pozulması, yəni epidemiya əleyhinə rejimin pozulması kimi qiymətləndiriləcək və bu qaydaları pozmuş sürücü və sərnişinlərə 100 manatdan 200 manata dək məbləğdə cərimə və ya bir ay müddətində inzibati həbs cəzası tətbiq ediləcəyi bildirilib. Gürcüstanda azərbaycanlıların yaşadığı rayonları karantinə aldılar. Hərbiçilər yerləşdirildi. Gürcüstanın baş naziri Georgi Qaxariya keçirdiyi brifinqdə Gürcüstanda azərbaycanlıların yaşadığı Marnioli və Bolnisi rayonlarında koronavirusun yayılma riski ilə əlaqədar sərt karantin rejimi elan edildiyini bildirib. Verdiyi açıqlamada karantinlə əlaqədar həmin rayonlara giriş-çıxışın məhdudlaşdırıldığını, bütün obyektlərin bağlanıldığını və əraziyə yalnız tibbi vasitələr və ərzağın gətirilməsinə icazə verildiyini qeyd edib. Belə ki, baş nazir sözü gedən rayonlarda yalnız kritik infrastruktur obyektlərinin fəaliyyətinə icazə veriləcəyinə, məhdudiyyətin rayonların daxili nəqliyyatına və insanların sərbəst hərəkətinə də tətbiq ediləcəyinə, yalnız qida və tibbi vasitələr əldə etmək üçün hərəkətə icazə veriləcəyini bildirib. Bundan başqa həkimlərin protokoluna əsasən rayon sakinlərinə kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olmağa davam etmələri üçün imkan yaradılacağı qeyd olunub. Hökumətin qərarından sonra karantin elan olunan rayonlarda hərbi texnikalar, habelə çadır və xüsusi texnika yüklənmiş onlarla nəqliyyat vasitəsi yerləşdirilib. Qeyd edək ki, ötən gün Marnioli rayonunda 54 yaşlı azərbaycanlı qadında koronavirusa yoluxma təsdiqlənib. Həmin qadının virusa hansı şəraitdə və kimdən yoluxmasını müəyyən etmək mümkün olmayıb. Koronavirusla bağlı paytaxtda fəaliyyət göstərən iri ticarət mərkəzləri fəaliyyətini bir ay müddətində dayandırıb. Sədərək ticarət mərkəzinin idarə heyətində isə koronavirusla bağlı müşavirə keçirilib. Sədərək Ticarət Mərkəzinin İdarə Heyəti Sədrinin müşaviri Mikail Qədimov mövcud vəziyyətlə əlaqədar vətəndaşlara kömək məqsədi ilə mərkəzdə işləyən bütün sahibkarların yer pulundan azad olunması barədə qərar qəbul edildiyi haqqında məlumat verib. İdarə Heyətinin sədri Yusif Qədimovun tapşırığı ilə martın 15-dən başlayaraq bütün sahibkarlar yer pulundan azad edilib. İdarə Heyətinin qərarına əsasən Sədərək Ticarət Mərkəzində işləyən sahibkarların istənilən vaxt mağazalarını bağlaya və məzuniyyət götürə biləcəkləri
işləri bildirilib. Ölkədə koronavirus təhlükəsi davam etdiyi müddətcə heç bir sahibkardan yer pulu alınmayacağı, bazar fəaliyyətini davam etdirsə də bunun dəyişməyəcəyi qeyd edilib. Bundan başqa Sədarət Ticarət Mərkəzi də mövcud vəziyyətlə mübarizə üçün yaradılmış koronavirusla mübarizə fonduna ilkin olaraq 100 min manat yardım köçürüb. Bulvaratel operativ qərargahın istifadəsinə verildi. Abşeron Otel Group koronavirus infeksiyasının ölkəmizdə geniş yayılmasının qarşısının alınması istiqamətində dövlət tərəfindən həyata keçirilən tədbirlərə dəstək olaraq Bulvar Otelin mart ayının 24-dündən etibarən müvəqqəti olaraq Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın istifadəsinə veriləcəyini bildirib. Belə ki, oteldə koronavirusla mübarizə üzrə görülən tədbirlərin bütün xərcləri Abşeron Otel Group tərəfindən ödəniləcəyi də qeyd edilib. Ölkəmizdə keçirilməli olan bəzi idman yarışları koronavirusla əlaqədar təxirə salındı. Yarış təşkilatçılarının rəsmi Twitter səhifələrində etdiyi paylaşımda bütün dünyada sürətlə yayılan koronavirus pandemiyası səbəbindən iyun ayında baş tutmalı olan Azərbaycan Grand Prix-sinin keçirilməyəcəyi bildirilib. Eyni səbəbdən Bakıda keçirilməli olan aerobika üzrə dünya çempionatı da təxirə salınıb. Sayca 16-cı mundial 14-16 mayda təşkil olunmayacağı, eyni zamanda yaş qrupları üzrə dünya turnirinin də 8-10 mayda baş tutmayacağı bildirilib. Azərbaycan Gimnastika Federasiyasından yarışların nə zaman keçiriləcəyi ilə bağlı dəqiq məlumat verilməyib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.